Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan Can Sağlığı Verilişi efirdədir. Bugün biz damar xəstəliklərində invaziv radiologiyanın rolu haqqında söhbət aparacağıq. Qonağımız Bakı Sağlamlıq Mərkəzinin həkimi, uzman invaziv radioloq Cavid Əhmədovdur. Xoş gəldiniz, həkim. Salam, Kənan xanım, təşəkkür edirəm dəvətiniz üçün. Mən Cavid Əhmədov, Bakı Sağlamlıq Mərkəzi. İnvaziv radiologiya mərkəzinin rəhbəriyəm. İnvaziv radiologiya nədir? İnvaziv radiologiya tibbin ən yeni sahələrindən biridir və məntiqi olaraq radiologiyanı, görüntüləməni istifadə edərək invaziv işləmlərin görülməsidir. Hansı xəstəlikləri əhatə edir? İnvaziv radiologiya olduqca genişdir və istər damar xəstəlikləri olsun, istər qeyri damar xəstəliklərini əhatə edir. Mən istərdim diabetik ayaq sindromu haqqında da tamaşaçılarımıza məlumat verərdiniz. Bu sindromu yaradan əsas səbəblər nələrdir? Diabetik ayaq olduqca geniş yayılmış bir xəstəlikdir və demək olar ki, əsasən 50 yaş üstü xəstələrdə daha çox özünü bir üzə verir. Şəkər xəstələrində? Bəli, şəkər xəstələrində daha çox özünü bir üzə verir. Diabetik ayaq adından məlum olduğu kimi şəkərli diabeti olan xəstələrdə əmələ gələn ayaqdakı problemlərdir. Əsasən də bunlar nədir? Əsasən də bunlar trofik yaralardır. Bunlar nə cür bizə gəlir, çıxırlar bu xəstələr? Bunlar əsasən yarası olub sağalmayan və damar problemləri olan xəstələrdir. Bunların yaranma səbəbləri təbii ki, şəkər xəstəliyidir. Şəkər xəstəliyi 21-ci əsrin ən böyük problemli xəstəliklərindən biridir və bütün damarları, bütün orqanları zədələyən bir xəstəlikdir. Və istər-istəməz bu damar problemləri yarandığı zaman neyropatiyası, angiopatiyası dediyimiz, yəni damar tutulması və sinir tutulması olduğu zaman bu xəstənin ayaqlarında yaralar yarana bilir. Və bu yaralar sağalmadığı müddətcə xəstənin ayağının itilməsinə qədər gedib çıxa bilir. Yaraların növləri çoxdur, bunu bu deyə çox xırdalamak etməyəcəm. Amma bilmək lazımdır ki, bir şəkər xəstəsinin ayağında yara varsa, normal bir insana görə ayağının itilmə ehtimalı 15 dəfə yüksəkdir. Ona görə şəkər xəstəsi ayağında yarası olduğu halda, ən xırda yara olanda belə hökmən, İşin peşəkarı olan bir həkimə müraciət etməlidir. Hansı ixtisas həkiminə? Terapevtə mi, damar cərrahına mı, fliboloqa mı, yoxsa bir invaziv radioloqa? Bu xəstələrin çoxu sahə poliklinikasında qeydiyyatda olurlar. Və çox vaxt onları o sahə poliklinikasındakı həkimlər mərkəzlərə yönəldirlər. Bu xəstələrin gedişatı necə olmalıdır? Təbii ki, bir endokrinoloqun müayinəsi olmalıdır və ayaqda yara varsa, hökmən yara cərrahı buna baxmalıdır. Yara cərrahı baxdıqdan sonra, lazım müayinələri istədikdən sonra, əgər bir damar problemi varsa, artıq bundan sonra xəstə ya bizə, invaziv radioloqa və ya da ki, ürək damar cərrahına yönləndirilir. Bəs hər şəkər xəstəsində diabetik ayaq sindromu yarana bilərmi? Yaxud ola bilərmi bir xəstə hansısa məqamlara diqqət etsin, onda ümumiyyətlə belə bir sindrom yaranmasın? Deməli, diabetik ayaq problemi şəkər xəstələrinin həyatı boyunca demək olar ki, 20-25%-ında görülür ən az və yaş artdıqca bu ehtimal daha da yüksəlir. Ona görə bir şəkər xəstəsinin həyatı boyunca diabetik ayaq probleminin yaranma ehtimalı olduqca yüksəkdir. Sadəcə olaraq bunu bu xəstələr nə etməlidirlər? Bu xəstələr öz ayaqlarının gigiyenasına çox ciddi riayət etməlidir. Yəni, ayağın gigiyenası nə deməkdir? Ayağın gigiyenası o deməkdir ki, sürəkli ayaqlarını özləri müayinə etməlidir. Yəni, ən azından hər gün axşam yatmağa gedəndə belə bir ayaqlarını müayinə edib, yəni bir xora, bir şey varmı, ona diqqət etməlidirlər. Nəyə görə? Çünki şəkərli xəstələrin, biraz öncə qeyd elədim ki, neyropatiyaları olur və onların ayaqlarında hiss etmirlər, böyük yarı olanda belə hiss etmirlər, daha sonra gecikmiş durumda gəlirlər.
Hətta bəzən biz belə hallara da rast gəlirik. Daha doğrusu həkimlərin paylaşımlarında görürük. Bir xəstənin ayağına hətta mismar batır, onu hiss etmir. Şüşə batır, hətta onu belə hiss etmir. Və sizə müraciət edən xəstələrin təxminən neçə faizi diabetik ayaq sindromu ilə sizə müraciət edir? Mən sizə deyim, bizə gələn damar tutulmalarının demək olar ki, 75%-dən çoxu şəkər xəstələridir. Və təxminən 10-15% civarında aterosklerozlu xəstələrdir. Yəni, şəkər xəstəliyi olduqca, bizdə Azərbaycanda olduqca geniş yayılıb və çox vaxtda gələn xəstələr gecikmiş xəstələr olur. Daha çox hansı səbəblərdən gecikirlər? Yəni, öz təcrübənizə görə. Ən çox gecikmə səbəbi nə olur? Belə deyək, məsəl üçün, xəstə gedir bir sahə həkiminin yanına. Bu, əsasən rayonlardan daha çox bizə belə gəlirlər. Bakıda nisbətən azdır. Rayon həkimi baxır, bir müalicə yazır, düşünür sağalacaq və artıq yara dərinləşdikcə və deyir ki, hansısa bir infeksiya oraya əlavə olunduqda artıq geri dönüşümsüz problemlər yaranır. Yəni, bir şəkər xəstəliyinin özəlliyi nədir? Şəkər xəstəliyinin özəlliyi budur ki, bu xəstələr normal şəkildə kontrolda qalanda, yəni xilas olunmayan ayaq yoxdur. Yəni xəstə vaxtı-vaxtında müayinəyə gələrsə, doğru şəkildə riayət edərsə, hətta damar tutulması olduğu halda belə vaxtı-vaxtında lazım olan o şərtləri yerinə yetirərsə, o xəstələrin ayaqlarını itirmə ehtimalı olduqca aşağıdır, yəni 1%-in altındadır. Yox, təbii ki, artıq gecikmiş bir halda xəstə gəlirsə və yaxud da ki, yarasına diqqət etmirsə, məsəl üçün, ən çox bizə nə ssenariyalar gəlir? Məsəl üçün, xəstə gəlir, deyir ki, doktor, mənim 2 ayda ayağımda yara vardı, sağalmırdı, bir günə ayağım ortasına qədər qaraldı. Bu qədər qısa müddətə qaralma arta bilərmi? Arta bilər, artma səbəbi də nə olur? Yəni, bu şəkər xəstəsidir, bunun açıq bir yarası var. Biz niyə açıq yaradan qorxuruq? Açıq yaradan ona görə qorxuruq ki, oraya infeksiya düşə bilər. Oraya da infeksiya düşdüyü zaman, oraya infeksiya əlavə olunduğu zaman oradakı proseslər artıq çox kəskin gedir. Yəni, ona görə də xəstənin bir günə belə ayağının tutaq ki, barmaq itilməsi ilə dizüstü itilməsi arası, yəni düşünün də, yəni birində tam bir əlil olursan, digərində sadəcə barmağını itirmiş olsan, amma bunun üçün də bir gün belə bəs eləyə bilir. Ona görə də bir şəkər xəstəsinin ayağında yara varsa, açıq yarası varsa, yəni, iğnə ucu qədər olsa belə, yəni, hökmən peşəkarın yanına gedməlidir. Yəni, bu, ixtisaslaşmış mərkəzlərə gedməlidir. Yəni, poliklinika həkimi ilə davam ediləcək bir məsələ deyil bu. Hər halda bu cür ağırlaşmalar bir günə, yaxud bir ilə yaramır, deyilmi, doktor? Yəni, uzun müddət, belə deyək də, qanda şəkər normada qalmır, illərlə nəzarətsiz qalır. Yəni, bu cür fəsadlaşmalar bir günün, 2 günün, 1 ilin, 2 ilin nəticəsi deyil. Çox haqlı deyirsiniz, heç bir xəstənin damarı bir gündə tutulmur. Tutulmalar ola bilir hansı hallarda, kəskin trombozlarda, o biraz fərqli bir anlayışdır. Amma bu xəstələrin damar tutulmaları təbii ki, bir günə və ya bir aya olunur. Bunlar yavaş-yavaş şəkərin damarın orta təbəqəsində, medial nekroz deyirik buna, çox terimlərə də girmək istəmirəm, orta təbəqəsində bir problem olduğu zaman şəkər xəstələrində bu yavaş-yavaş damarın divarında artıq proseslərə gətir və ged-gedə artıq damarlar tutulmaya doğru gedir. Amma indi önəmli olan məsələ nədir? Önəmli olan məsələ budur ki, bu xəstələrdə hansı, məsələn, bir xəstədir, bunun deyək ki, bud arteriyası tutulub. Bud arteri tutulmadan bir 90%-ə gəldiyi müddətcə xəstə vaxtı-vaxtında həkimin yanına gedərsə, bilir ki, bunun şəkəri var və ayağı ağrıyır. Gedib müayinə olunarsa və 90%-də bunun damar tutulması görülsə, yəni 15-20 dəqiqə əməliyyatla vəziyyətdən çıxa bilər, belə deyik. Bəzən, məncə bu sualı illaki sizə də veriblər. Həmişə, keçən dəfə mən belə bir hətta paylaşım verəmişdim bununla bağlı. Deyirlər ki, bəs açılan damar tutula bilərmi geriyə doğru? Bəli. Mənim də elə bununla bağlı sizə suallarım olacaq. Yəni, açılan damar təbii ki, geriyə doğru tutula bilir yəni. Çünki əgər şəkər xəstəliyi, biz heç birimiz xəstə damarına doğulmuruq, yəni normal damarı tutursa, demək ki, açılan bir damarı da tutula bilər.
tutulmaması için biz dermanlar veririk, hastanın gezmesini istəyirik. Sigaret çekirsə veya başka pis verilişi varsa ondan uzaq olmasını istəyirik. Ama ki, belə bir anlayış var ki, qan içərisində axın laminar olmalıdır, düz olmalıdır. Yəni, sən məsəl üçün evində düşün, borular var. Borun hansısa bir yerində problem olduğu zaman, sən borunun orasını düzəldəndə, bütün sistemdə sən laminar axımı, düz bir axımı təmin eləyə bilirsən. Amma ki, sən artıq evi püskünə qoymuşsan, bütün damarlar bərbat vəziyyətdədir, bütün borular dağılıbsa, sən onları bərpa etdikdən sonra bütün borular boyunca axım artıq laminar olmayacaq. Kələkötür yerlər qalacaq və orada turbulent axım olacaq. Və istərsiniz turbulent axım olan səviyyələrində geriyə doğru təkrar tutulma olacaq. Ona görə də biz niyə məsəl üçün xəstələri müdaxilə edirik, kontrol müayinələrə çağırırıq və bunu biz daha çox damarı daha pis tutulmuş xəstələr deyirik. Niyə? Çünki onlarda geriyə doğru tutulma ehtimalı nisbətən daha yüksəkdir. Təkrar kömək etmək olmur mu? Təkrar kömək etmək olur. Hətta mən sizə deyim, çox fərqli yanaşmalar var. Biz məsəl üçün, hətta ayağında heç bir damar olmadığı halda belə bizim invaziv yollarımız var, bunları edirik ayağı qorumaq üçün. Amma önəmli olan məsələ nədir? Önəmli olan məsələ vaxtında müraciət edilməsidir və müraciət edildikdən sonra vaxtında kontrol müayinəyə gəlmək. Bu vaxt nə vaxtı? Baxın, birdən-birə heç bir şəkər xəstəsinin ayağında xora yaramır. Adətən hekayə bu cür başlayır. Danışırlar ki, bir barmağım qaralmışdı yavaş-yavaş və bu yara daha da dərinləşdi, daha da ağırlaşdı və s. Bu gözlə görüləcək dəyişikliyə qədər hansı əlamətlər olur xəstədə? Əgər bir şəkər xəstəliyin varsa, ayaqlarında keymən varsa, yəni sən heç olmaya ildə bir dəfə bir Doppler müayinəsindən keçməlisin. Niyə? Çünki Doppler müayinəsi zaten ucuz bir müayinədir, heç bir də ziyanı yoxdur. Yəni bir xəstə məsəl üçün gəlib Doppler müayinəsindən keçir və damarları tərtəmiz, trifazik axımlar tam yerindədirsə, yəni o deməkdir ki, yaxın bir il ərzində bu xəstənin ayağında ciddi problem yaranma ehtimalı çox aşağıdır. Yarana bilər yenidir. Necə yarana bilər? Götürər ayağı yalın gəzər küçədə, nəsə bir mismar batar, oraya infeksiya düşər. Təbii ki, ayağını da itirə bilər, amma damar yönündən bir problem yaranma ehtimalı çox aşağıdır. Biraz öncə siz dediniz ki, necə bunları qoruyaq, geriyə doğru Bəli. Tutulma məsələləri və s. Bu geriyə doğru tutulmalar bizə məsəl üçün xəstələr gəlir. Bu sadəcə bizdə belə deyil, dünya statistikasında da belədir ki, açılan damarların təxminən 20-25%-ında geriyə doğru tutulma ola bilir. Əsas səbəb nə olur? Pasiyentin diqqətsizliyi mi? Həm pasiyent diqqətsizliyi də olur. Yəni, məsəl üçün, mənə gələn geriyə doğru tutulmaların xəstələrin çox böyük hissəsi, bunlar əsasən dərmanlarını arada kəsən xəstələrdir. Pis vərdişlərinə davam edən xəstələrdir və şəkərini normada saxlamayan xəstələrdir. Bəzi hallarda necə tutulmalar olur? Məsəl üçün, təxminən bir 10 gün bundan qabaq mənim bir xəstəm vardı. 3 ay öncə müdaxilə etmişik, hər şey gözəl, yarası sağalıb. Yəni, yarası sağalmasına az qalmış müddətdə gedir, ayaq yalın gəzir falan. Yaranın bələcə bir, çox kiçik bir yerindən infeksiya düşür və anidən damarı geriyə doğru tutulur. Yəni, geriyə doğru niyə damar tutulsun? Onun da səbəbi budur ki, oraya infeksiya düşəndə damarda iltihablanma yaradıb, damar geriyə doğru tam tromboz ola bilər. Bu, infeksiyona bağlı bir tutulmadır və çox daha təhlükəli bir şeydir. Yəni, xəstənin ayağı bu zaman daha yüksək səviyyədən amputasiyaya gedə bilər. Amma ki, məsəl üçün, bu xəstələr vaxtı-vaxtında kontrola gəldiyi zaman, yəni məsəl üçün, sənin ayağına damar müdaxiləsi olunub, sənin ayağın, məsəl üçün, sən 3 həftədə yaxşısan, 5 ayda yaxşısan və son bir gün ağrıların başlayır. Yəni bunu sən gözlədib, bir həftə 10 gün gözlətmək lazım deyil. Müalicə olun. Məsəl üçün, bizdə sistem necədir? Bizdə sistem budur ki, bizim 24-7 işləyən təcili yardımımız var. Bizdə əməliyyat olunan bir xəstənin hansısa bir problemi varsa, 24-7 onlar üçün bizim təcili yardım açıqdır və hər an oraya daxil ola bilərlər. Çünki bu xəstələr, bunlar şəkər xəstələrdir. Bunlarda hər cür problem çıxa bilər. Yəni, bunlar bir mədə qanaması da keçirə bilərlər.
Bunlar bir insult da keçirə bilərlər, ayağı tekrar pisləşə bilər. Ona görə də bizim mərkəzdə, Bakı Sağlamlıq Mərkəzdə bizim təcili yardım 24/7 bu xəstələr üçün açıqdır və demək olar ki, həkimlərimiz də daima əlaqədədir. Doktor, sizə özünüz də qeyd etdiyiniz kimi ağır vəziyyətdə adətən xəstələr müraciət edirlər. Hətta belə deyək də, başqa özəl xəstəxanalarda amputasiya olunmalıdır deyilən xəstələr sizə müraciət edir və sizin apardığınız müdaxilələr nəticəsində pasientlər öz ayaqlarını itirmirlər. Bu necə baş verir? İstərdim bunun bir sirrini açasız bizim tamaşaçılarımıza. Necə olur ki, başqa bir yerdə amputasiya diaqnozu qoyulmuş xəstəni siz sağalda bilirsiniz? Mən isə bunu deyə bilərəm ki, bu damar müdaxiləsi, damara müdaxilə biraz köbut səslənici sadəcə bir santexnik bir işi deyil, yəni girib borunu açmaq məsələsi deyil. Bu xəstələrlə bağlı olaraq yanaşmalar multidisiplinar olmalıdır. Multidisiplinar olmalıdır nə deməkdir? Məsələn, yəni nümunələr şəklində deyəcəm. Deyək ki, məsələn, bir xəstə gəlir, damarı, damarında ciddi bir tutulması var. Girirlər, aça bilmirlər, bayağı bir müdaxilələr olunur açılması üçün. Xəstənin ayağında da deyək ki, bir yarası var. Məsəl üçün, bu xəstənin biz medikamentoz yoluna gedib müalicə ilə maksimum dərəcədə yaraya qanlanmanı çatdırıb yarasını sağalda bilirik. Yəni, bunun mənası nədir? Yəni, biraz öncə deyim ki, yəni, məsələ sadəcə girib də borunu açmaqdan iş bitmir. Yəni, buna multidisiplinar şəkildə həm endokrinoloq, həm yara cərrahı, həm ürək damar cərrahı, həm də invaziv radioloq buraya müdaxilə... Kompleks bir yanaşma lazımdır, deyilmi? Məsəl üçün, baxın, sizə belə bir şey deyəcəm. Bizim mərkəzin özəlliyi nədir? Məsələn, mənim adıma bir xəstə tutaq. Gəlib ki, mənə Cavid doktor əməliyyat eləyəcək. Yatır şöbəyə və Cavid doktor əməliyyat eləyəcək. Oradakı cərrah gəlib də onun əməliyyatına icazə verməzsə, mən ona girib damarına müdaxilə edə bilmərəm. Niyə? Çünki bu xəstələr, necə deyimsə, bu xəstəyə hər tərəfli bir yanaşma olduğu zaman, effekt ala bilirsiniz tam. Xəstə tam bir şəkildə oradan effekt ala bilir. Onu da bizim mərkəzin də yanaşmasının başqa bir tərəfi də var. Biz bir çox mərkəzlər kimi xəstə gəldi, müdaxilə eləyib, həmən xəstəni göndərmirik. Yəni, məsəl üçün, xəstə gəldi, damarını həmən açdıq, bir gün sonra çıx gedir və bizdə elə bir yanaşma yoxdur. Bizdə hökmə, əgər xəstənin yarası varsa, fərqi yoxdur harada müalicə olur. Hökmə bizim cərrahımız xəstənin yarasına baxır. Və müdaxilə olunduqdan sonra, əgər ağlımızda azca da olsa bir sual varsa, xəstə hökmən qalır. Hökmən qalır, çünki bilirsiniz necədir? Bu xəstələrin bir çoxunda, mən öz təcrübəmdən deyirəm, necə olur məsəl ki, xəstənin ayağı pisləşir, mənə gələn xəstələri nümunə olaraq deyəcəm sizə. Deyir ki, doktor, getdim yara həkimin yanına, baxdı, dedi, yaxşıdır, yaxşıdır, yaxşıdır. Üç gündən sonra da getdim, deyir ki, vay, ayağın nə gündədir. Yəni, həqiqətən də bunlarda belə olur. Nəyə görə? Çünki xəstə tutaq ki, deyir ki, ağrım var, baxır orada cərrahı, baxır, hə, yaram sağalacaq, yaxşı olacaq. Amma orada bəlkə də içəridə bir iskemik proses gedir. Bəlkə də mənim açdığım damar geriyə doğru tutulmuş ola bilər. Ona görə də bu məsələlərdə biz əgər ağlımızda bir şübhə varsa, o xəstəni saxlayırıq. Yəni, bizim mərkəzin də biraz bu fərqli bir yanaşması da var xəstələrlə bağlı olaraq. Yəni ki, xəstəni, necə deyik, yəni damarın açıb da öz taliyinlə çıx get, harada yara necə sağalacaq, yanaşmırıq. Bizim məsəl üçün doktorlarımız var, onlar sırf özəlliklə yaralı xəstələrlə sürekli çalışırlar onlarda təmasda olub, vəziyyəti nə yerdə olduğunu öyrənməyə çalışırlar ki, yaran sağaldı mı, sağaldı mı? Çünki bizim öz statistikamız da var. Özümüzdə bir statistika çıxarırıq bundan bağlı olaraq ki, həqiqətən bizə müraciət eləyən xəstələrin neçə faizində yaxşılaşma olur, neçə faizin yarası. Elə o statistikanı sizdən öyrənmək istəyərdim. Sizin mərkəzinizə müraciət edən diabetik ayaq sindromlu xəstələrin təxminən neçə faizində amputasiyadan xilas edə bilirsiniz pasientləri? Təxmini bir rəqəm deyə bilərsiniz. Təxmini yox, dəqiq sizə rəqəm deyəcəm. Baxın, bizə il ərzində böyük damar tutulması ilə gələn xəstələrin 88%-ını biz böyük amputasiyadan qoruyuruq.
Bu rəqəm içərisinə yarasız xəstələr aiddir. Sırf söhbət gedir yarası olan xəstələrə. Yarasız olan xəstə klaudikasiya dediğimiz ağrı ilə, yəni gəzəndə ağrı ilə belə deyək də daha yüngül xəstə qruplarında ayağı qoruma faizimiz qat-qat yüksəkdir, yəni 95-in üzərindədir. Bir de belə bir şarlara zaman zaman rast gəlirik. İnvaziv radioloqlar qeyd edirlər ki, açılmayan damar yoxdur. Razılaşırsınız mı bu şarla? O şuar, mənə də tanış bir şualdır. Açılmayan damar təbii ki yoxdur. Yəni belə deyim, yəni istənilən damarı girib aça bilərsən. Amma damar boru deyil. Damar 3 təbəqəsi var. Damarın divarından çıxan çox sayda incə kapilarlar var. Yəni damarı girib də sən istədiyin bir şəkildə açıb da anjoda damar dolur görüb də bu hər şey yaxşıdır anlamına gəlmir təbii ki. Hətta bəzi hallarda açılması gərəkməyən damarlar var, hansı ki xəstənin klinik durumunu daha da pisə doğru apara bilər. Bilirsiniz, ümumiyyətlə hansısa bir mərkəz öz işi haqqında danışdığı zaman təbii ki uzun müddətli nəticələrlə danışmalıdır. Yəni bu bir damar müdaxiləsi sadəcə bir necə deyim sizə bir software oyunu deyil ki, girdim damarı açdım, çıxdım və s. Bundan iş bitmir. Önəmli olan nədir? Önəmli olan birincisi damarı sən xəstənin damarını doğru açdığını hardan bilirsən? Ondan bilirsən ki, xəstənin yarası sağalır. Ondan bilirsən ki, xəstənin 3 aydan sonra, 6 aydan sonra, 1 ildən sonra gələndə damarı təkrar açıldı mı? Və buna əsasən qərar verə bilərsən ki, mən işimi doğru görmüşəm və ya doğru görməmişəm. Yəni, bu sırf nəticə ilə bağlıdır, deyilmi? Təbii ki, sırf nəticə ilə bağlıdır. Yəni ki, damarın açılması sırf mexaniki bir şeydir. Mən həmişə test xəstələmə belə bir məlumat verirəm. Deyirəm ki, mənim texniklərim var ki, inanın, yəni, çox gözəllə damar da açıla bilərlər. Amma yəni, söhbət o damarın açılmağından getmir. Düzgün bir şəkildə yanaşmadır. Yəni, bir xəstə üçün onun damarı açıqdır, qapalıdır. O önəmli deyil. Onun üçün onun şikayətidir. Yəni, bir xəstənin ayağı tutaq ki, amputasiyaya gedirsə, onun damarın açıq olub, qapılma onun üçün artıq heç bir önəmi yoxdur. Ona görə də önəmli olan nədir? Önəmli olan klinik olaraq xəstənin düzəlməsidir. Yəni ki, məsələn, başqa bir nümunədə deyəcəm, mənim bir dənə xəstəm var idi, təxminən 2 il bundan, o sadəcə yadımdadır, nəyə görə damar durumu çox bərbat idi. Amma yəni, girdik, baxdıq, damarı çox bərbat olduğu üçün, yəni ayaq 100% amputasiyaya getməli idi. Amma yəni bu xəstədə bir çalışdıq ki, bir medikamentoz yolumuzdan gedik. Yəni xəstə maşallah 3-cü ilindədir, gəlir yenə də bizə kontrola. Gələndə yenə də ona bənzər şikayətlərini deyir. Deyir, ay doktor, mənim yenə də ağrım var. Deyirəm, xalacan, yəni əsas odur ki, ayağı... Neçə yaşı var? 80-ə yaxındır. Maşallah, xeyli də yaşlı. Yaşlı xanımdır. Adı yadımdan çıxdı, yoxsa deyərdim adı. Amma yəni, 3 illi gəlib gedirsiniz, ayağınızın üstündəsiniz, tamam başa düşürəm, bəzi şikayətlər var ki, sizi narahat edir. Amma önəmli olan nədir? Önəmli olan xəstənin ayağını qoruyub, əlillikdən xilas etməkdir. Ona görə bu məsələlərdə açılmayan damar yoxdur falan, o biraz belə deyildi, yəni onun çox da bir anlamı yoxdur bizim üçün. Yəni, önəmli olan nədir? Önəmli olan xəstənin vəziyyətdən çıxarılmasıdır. Limp salvage deyirlər, yəni ətrafın qorunması, ətrafın qorunmasıdır. Yəni, məsəl üçün, böyük bir mərkəzlər hansı damar haqqında məlumat verdiyi zaman biz damarı belə açmışıq demirlər. Deyirlər ki, biz illik, tutaq ki, 3000 xəstəyə əməliyyat eləmişik. Dünya statistiyası, yəni ədəbiyyat deyir ki, bunun 70%-ı açıq qalmalıdır, bizdə bu 75% olur. Biz demək işimizi yaxşı görmüşük. Yox, bizdə 60% olubsa, demək ki, işimizi pis görmüşük. Sırf nəticəyə bağlıdır. Təbii ki, sırf nəticəyə bağlıdır. Gəlinizə görə təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bakı Sağlamlıq Mərkəzinin həkimi uzman invaziv radioloq Cavid Əhmədov idi. Telefon nömrəsi 051 470 70 37. Sağ olun, sağlıqla qalın.